Marziyamu Şaripovanın 72 yaşı var. Tacikistanın uzqar kəndlərindən birində yaşayır. Ahal yaşında istirahət eləmək əvəzinə nəvələri ilə ingilis dili öyrənməyə başlayıb və ABŞ-a getmək həvəsinə düşüb. Artıq 2 aydır ki, müntəzəm şəkildə ingilis dili öyrənir. Biz dərs hazırlayırdıq. Nənəm bizə baxdı və birdən dedi ki, mən də ingilis dili öyrənmək istəyirəm. Bizə çox qəribə gəldi və soruşduq ki, bu yaşda ingilis dili nəyinə lazımdır. Nənəm isə dedi ki, çox istərdim ki, Amerikada olum. Marziyamu nənə heç vaxt Tacikistandan kənara çıxmayıb. Amerika haqqında isə televiziya verilişlərindən xəbərdardır. Gözəl binalar və təmiz şəhərləri gördüm. Hər şey səliqəli, insanlar gözəl geyinir. Çox istərdim ki, göydələnləri görüm. Maraqlıdır, görəsən, insanlar orada necə yaşayır. Bütün bunları çox görmək istərdim. Marziyamu nənə ingilis dilini çox həvəslə öyrənir. Hər bir sözü təkrar eləyir. Müəllimi də ondan çox razıdır. Nənəm yaşlı olsa da dərsi çox tez qavrayır. Hətta məktəbdəki yoldaşlarından da yaxşı. Bu çox qəribədir. Marziyamu nənə yetim böyüyüb. 14 yaşı olanda onu məcburi ərə veriblər. Məktəbdən birbaşa ər evinə aparıblar. Əlaçı idim, dördüm belə yox idi. Rus və tacik dillərindən 5 alırdım. Məktəbdə ingilis dili müəllimi yox idi. Müəllim gələnə kimi 5-ədək saymağı öyrəndim. Çox yaxşı şagird idim. Qohum-əqraba onun dil öyrənib Amerikaya getmək istədiyini biləndə əvvəlcə elə biliblər ki, nənə zarafat edir. Dedik, yaşlısan, bir neçə il ömrün qalıb, amma hələ də oxumaq istəyirsən. O isə dedi, Amerikaya getmək istəyirəm və salam. Marziyamu nənə deyir ki, oxumaq heç vaxt gec deyil və əmindir ki, istəyinə nail olacaq. Arzum var və insanın arzusu olanda o mütləq gerçəkləşir.